Ata 5 övladından imtina etdi. Mən səni tanımıram, çıx get, niyə qabıma gəlmə. Hansı səbəb övladlarla atanı qarşı-qarşıya qoydu? Sən özünün gələn, qardaşın bayanlar, nə qısan yol gedirsən, gəlin mənlə buralara. Ərəm kimi sən də seçibir? Bu ailənin aqibəti necə olacaq? Bu millətin qabağında mən nə bağışlayacağım bunu mən? Mən nəyini bağışlayayım bunu? Onlar barışacaqmı? Bugün 12:45-də çıxış yolunda. Verilişin sponsoru Alioğlu İnşaat.